Salam dəyərli izləyicilərimiz, hər kəs xoş gördük. Bax buyurun, izləyin. Topçu Dekorun Biləsuvar filiyamızdan. Filiyamız Cənub bölgəsini əhatə eləyir. Məhsullar hər biri zavod qiymətinə satışdadır. Bax kim istəsə bizdən əldə edə bilər. Həm məhsulla bərabər işçilik də var. Fasad işlərinin istənilən dekorativlə dizayn olunması, termo ağların bax gördüyünüz kimi Topçu Dekor məhsulları ilə yığılmasını biz həyata keçiririk. İşçiliyimiz var, briqadamız var. Bu da bizim məhsul kataloqumuzdur, əziz müştərilərimiz. Yəni istənilən müştəri, istənilən məhsulu bax bu cür kataloqdan seçərək bizə istənilən formada sifariş verə bilərsiniz. Bizdə özəl kəsimlərimiz də var. Bax izləyin karnizlərimiz. Kim istəsə əlaqə saxlasın. WhatsApp nömrəmiz aktivdir. İstənilən bölgəmizdən, istənilən bölgəmizə biz sifarişlər çatdırırıq, işçilikdə təmin edə bilirik. Buyurun, izləyin. Məhsullarımız Azərbaycanda ilkdir, bir nömrədir. Çünki kvas qumu ilə üzlənib. Yəni, əsas odur ki, məhsulun özəlliyi kvas qumudur. Bax, kataloqlarımızda da dizayndan çıxmış evlərimiz var. Kim istəsə o formada da sifariş verə bilər. Özəl kəsimlərimiz isə 7-14 gün müddətinə çatdırılır, amma hazır məhsullarımız anbarlarda kifayət qədər var, tonlarla məhsulu çatdıra bilərik. Həftənin 6-cı bazar günləri isə bölgələrimizə sifarişlərimiz göndərə bilirik. Buyurun, sifarişlərinizi, zənglərinizi gözləyirik. Sağ olun.